Salam dəyərli Xuraltı izləyiciləri, siyasət meydanında müsahibimiz Şərq-Qərb Araşdırmalar Mərkəzinin rəhbəri Ərəstun Oruclu ilə gündəm müzakirə etməyə çalışacaq. Müsahibəyə keçməzdən əvvəl xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın TikTok, Facebook, Instagram, Telegram səhifələrini Xural TV-nin YouTube kanalında izləməyi, bəyəni paylaşmağı unutmayın. Xoş gördük Ərəstun bəy. Hər vaxtınız xeyir Məlahat xanım. Dəvət üçün təşəkkür edirəm və bütün Xural TV izləyicilərini də salamlayıram. Bugün 20 yanvar günüdür və mən verilişimizdən bir müddət əvvəl sizin statusunuzu tamaşaçıların diqqətinə çatdırdım. Çox maraqlı məqamlara toxunmuşsunuz orada. Təbii ki, bununla bağlı nəsə demək istəyirsiniz Mərəsun bəy? Bir daha təşəkkür edirəm Məlahat xanım. O cümlədən deyilə bu sualınıza görə, buna imkan yaratdığınıza görə, mən 20 yanvarın həmin yazımda bir irs olduğunu, bir tarixi mübarizə, milli azadlıq mübarizəsi mirası olduğunu qeyd eləmişəm və sizin bax, bu sualı mənə ünvanlanmağını yazının sonunda göstərmişəm ki, imkan olanda bu barədə ətraflı danışacağım. Bu məsələnin başqa bir aspektidir. Yəni, 20 yanvar bizim milli azadlıq mübarizəmizin bir mərhələsidir və əslində bu bir belə pafosu kənara qoysaq bir qəhrəmanlıq salnaməsidir. Amma biz 33 il keçibdi, yenə bunu hüzün kimi, qara yanvar, qanlı yanvar, hə, məsələnin bu tərəfi aydındır və bu aspekti aydındır. İnsanlar qətlə yetirildi, şəhid edildi. Amma biz bu hadisiyə artıq başqa bir aspektdən də baxmalıyıq. Çünki tarixi proseslərin axarı rakursundan baxdıqda 20 yanvar əslində böyük bir irsdir. Bir xalqın, bir millətin mübarizə əzmini, onun öz milli maraqları, öz dövlət maraqları, ümummilli demək, maraqların naminə apardığı bir mübarizənin, həqiqətən qəhrəman bir mübarizənin bir tərənnümüdür. Bax, bu aspektdən baxmaq lazımdır. Niyə mən irs məsələsinə toxunmuşam? Niyə miras məsələsinə toxunmuşam? Ona görə ki, heç bir mübarizə irs, miras kimi təcrübələrə, dəyərlərə söykənmədən qalib gələ bilməz. Uğurla başa çata bilməz. Və dünyada bunun çox sayılı nümunələri var. Məsələn, Birləşmiş Millətlər Təşkilatı Mahatma Gandhinin doğum gününü Gandhi günü kimi elan edibdir bütün dünyada. Bəli. Məsələn, Amerika Birləşmiş Ştatlarında Gandhi günü bayramdır, qeyd olunur. Niyə qeyd olunur? Ona görə ki, Mahatma Gandhi mübarizə strategiyasına, daha doğrusu mübarizənin özünə yeni bir strategiya gətirmiş şəxsiyyətdir. Mahatma Gandhi dinç mübarizə və onun qalib gəlməsi yolunu sübut edibdir. Hindistan kimi böyük bir ölkədə daxili ziddiyyətləri olduqca müxtəlif və çox olan bir ölkədə və o cümlədən də Britaniya imperializminə, Britaniya müstəmləkəçiliyinə qarşı milli azadlıq mübarizəsi məhz Mahatma Gandhinin həmin o dinç üsulla mübarizə mübarizəsi nəticəsində qalib gəlibdir. Hindistan müstəqilliyini əldə edibdir. Amerikalılar üçün bu xüsusilə həssas mövzudur. Çünki 50-ci illərdə, 60-cı illərdə segregasiya qarşı, yəni irqi ayrı seçkiliyə qarşı mübarizədə ikinci bir tarixi qəhrəman, ikinci bir şəxsiyyət Martin Luther King məhz Mahatma Gandhinin təcrübəsinə istinad edibdir. Mən izləyicilərim üçün bir balaca arayış verim. Məsələn, o zaman necə idi? Restorana yazırdılar ki, ancaq ağlar üçün. Qaralar buna etiraz edərək girə bilməzdi, çünki bu yerli qanunlar, ştatların qanunları idi və s. idi. Polis gəlib aparırdı. Və onlar nə edirdilər? Gedib otururdular restoranın qabağında, yerdə. Oradakı oturmaq qadağan deyil. Bəli. Bu etiraz aksiyası idi. Və yaxud həmin o, bax, bu prosesin bir vətəndaş hüquqları uğrunda mübarizəyə çevrilməsi Martin Luther King'in rəhbərliyi altında nəticə, səbəbi nə oldu? Sarah Parks adlı bir qadının, xadimə işləyən bir evdə qadının avtobusda gedərkən Montgomery şəhərində, orada öndə ağlar otururdu,
qaralar arxada. Arxada yer olmur. Keçir ağlar üçün yerdə oturur. Deyir ki, heç bir siyasi kontekst yoxdur burada. Yorulmuşdum. İnsan yorulub oturur. Deyirlər bura sənin üçün deyil. Sara Parks etiraz edir. Deyir, mən durmuram. Aparırlar onu polisə, cəzalandırırlar və buradan başlayan həmin o avtobus boykotu prosesi nəhayət ABŞ-da məşhur bir o nitqlə başa çatır. Martin Luther King'in mənim bir arzum var. Washington'da həmin o məşhur nitq və həmin nitq zamanı orada artıq ağlar var idi bu mübarizənin içində. Yəni qaraların, Afro-Amerikalıların hüquqları uğrunda mübarizə aparan ağlar. Bugün Amerika'da bu dəyər sayılır. Amerika'da Martin Luther King günü federal bayramdır. Orada da ölenler olmuştu. Ne kadar insanlar ölüb. Qara dərililer ölüb. Onları dəstəkləyən ağ dərililer daha hamansızcasını öldürüblər. Bunların hamısı Amerika'da şəhid sayılır. İndi gəlin paralel aparaq. Görək biz ne edirik? Amerikalılar bunu bayram edir. Biz isə ancaq yasa baxırıq. Bir günlük. Göstəri üçün. Səhər iki gün açırsınız telekanalları. Orada nə desəz var. Yəni bu əslində normaldır. Həyat belə də davam eləməlidir. Və biz artıq 20 yanvara o mübariziyə və təkcə 20 yanvara deyil, bax bütün bu tarixi kəsimdə olmuş mübarizənin nəticələrinə bir tarixi miras kimi baxmalıyıq. Bir milli azadlıq mübarizəsi irsi kimi baxmalıyıq. Amma nə ediblər? Bizdə daim onu müxtəlif yollarla gözdən salıblar. Siz yaxşı hatırlayırsınız bu hadisələri. Məsələn, meydan hərəkatı. O cür möhtəşəm bir hərəkat Sovet İttifaqında, elə post-Sovet dövründə də, Sovet dövründə də Azərbaycandakı, Bakıdakı hərəkat nümayəndələri bilirlər. Yadınıza gəlir o hərəkat haqqında, o meydanda baş verənlər haqqında necə iyrənc şayələr yayırlar. Bəli. Güya orada qurulmuş çadırlarda az qala fahişələr gətirirlər və s. Bu nə? Bu bizim irsimizi artıq yaranmadan gözdən salmaq idi. İndi sizə təəccüblü gəlmirmi ki, o hadisələrdən 30 il sonra Tərtərdə sən demə güya Azərbaycanlı hərbiçilər, özdə ön cəbhədə döyüşmüş hərbiçilər ermənilərə seksual xidmət göstərirlərmiş. Görürsünüz necə sistemli şəkildə məhv edirlər. Gəlin biraz bu tarixi kronologiyanı davam etdirək. 20 yanvarda dedilər ki, hansısa təxribatçılar xalqı təhrik elədilər, getdi tankların üstünə. Görün, o xalqın cəsarətini, onun o barışmaz mübarizəsini, barikadalar qurub, Sovet ordusu kimi dağıdıcı bir ordunu şəhərə buraxmamaq qəhrəmanlığını qoydular bir kənara, başladılar qabartmağa ki, bəs hansısa təxribatçılar, nə bilim, Neymət Pənah elədi bunu, Etibar Məmmədov elədi və s. Amma arxa planda nə qaldı? Həmin o insanların qəhrəmanlığı, bu bir irsdir, bilirsiniz, bu irs hardan gəlir? İnsanların qan yaddaşından, genofondundan gəlir. İndi biraz da gedək. Birinci Qarabağ müharibəsi. Birinci Qarabağ müharibəsində Azərbaycan tam dəqiqləşdirilməmiş rəqəmlərə görə 20 mindən yuxarı şəhid veribdir. Onun tən yarısı torpaq uğrunda döyüşənlər olubdur. Yəni, əli silahlı insanlar olubdur. İndi görün o irsimizi necə məhv elədilər həmin o illərdə. Biri dedi ki, quldur dəstələri döyüşənlər. Yadınıza gələr, belə bir mənfur bir deputat var idi, Asya Manafova. Bəli, bəli. Deyirdi ki, Heydər Əliyev hakimiyyətə gələnəcən Azərbaycanda ordu olmuyubdu. Və ancaq quldur dəstələri olubdu. Ümumiyyətlə, Azərbaycanda bir iyrənc ənənə var. Bütün şərəfsizlikləri, bütün millətə qarşı təxribatları, bütün bizim o irsimizə, yaddaşımıza qarşı hörmətsizlikləri Heydər Əliyevin adından, İlham Əliyevin adından gizlənməklə eləyirlər. Bəli, pərdə kimi. Və siz AzTV-də çalışmışsınız da, səhv etmək. Yox, mən Space TV-də çalışmışam. Hər halda o telemekanı çox yaxşı tanıyırsınız da. Yadınıza gəlir 94-95 bu illərdə, 96. AzTV-də mənim onda sizdən çox yaxşı tanıdığım bir İsmail Ömərov var idi. Sovet vaxtı
Ticarətdə Qayda Yaradaq adlı bir verilişin müəllifi. Sonralar İctimai Televiziyanın rəhbəri oldu. Bəli, sonra da İctimai Televiziyanın rəhbəri oldu. Nəyin sayəsində? Azərbaycanın bütün rayonlarının işğalını satqınlıq kimi təqdim etməklə. Xəyanət, satqınlıq hər rayona aid bir veriliş çəkmişdi. Onunla da həmin o yaramazlıqla bu adam kariyera əldə elədi. Getdi İctimai Televiziyada orada 7 dağıtdı, varlandı, 1000 dənə oyundan çıxdı. Amma neynədi? Bizim o döyüş irsimizi birinci Qarabağ müharibəsində ləkələdi, gözdən saldı. İndi biraz da gedək, davam edək bunu. Gələk 17-ci il, 16-cı ilin aprelində halk necə kükrədi aprel döyüşləri zamanı. Hər yerdə mitinglər, çağırışlar, könüllülər, orduya getmək, Azərbaycan əsgəri bütün gücünlə önə çıxdı, həyatını atdı riskə. Bu nə idi? Bu həmlənin özü bir irs idi. Amma o irsi nə ilə məhv elədilər? Tərtər qətliamında öz nəsillərinə, öz doğmalarına, öz əcdadlarına aid olan fəaliyyəti Azərbaycan hərbiçilərinin, özdə ön cəhbədə döyüşmüş hərbiçilərin adına yazmaqla, ermənilərə seksual xidmət göstərmək. Gördünüz, 88-ci il imperiya dövrü və bu da 2017-ci il Azərbaycanın müstəqilliyinin 26-cı ili. Deməli, deyəndə ki, bu 5-ci kolon qalır, deyəndə ki, bütün bu imperiya siyasətinin kölələri hələ də dövlət başındadır, hakimiyyət başındadır. Biz yalan demirik, bu uydurma deyil. Nə oldu? Orada seksual mövzuyla gözdən salırlar hərəkatımızı, dəyərimizi və burada gəlirlər eyni şeylə bizim qəhrəmanlığımızı, millətimizin qəhrəmanlığını gözdən salırlar. İndi gələk 44 günlük müharibəyə. Şəhidlərin o su basan yerlərdə dəfn olunması yadımızdadır. Bəli, bəli. Çox xəcalət verici bir vaxt idi, bəli. Qazilərin özünü yandırması yadınızdadır. Bəli. Qalib ölkənin, qalib ordunun 50-yə yaxın qazisi özünü yandırmaq kimi dəhşətli bir intihara əl atdı və hətta bunu döyüşməyəydi və s. kimi ifadə eləyən insanlar tapıldı. Niyə tapıldı bu insanlar? Çünki bu kölə təfəkkürünün təzahürüdür. Həmin o imperiyanın aşıladığı təbəə təfəkkürünün fəsadlarıdır. Əzilmiş, sıxılmış, şəxsiyyəti tapdanmış insan başqasını aşağılamaqda özünü yüksəlmiş duyur. Başa düşmür ki, onun yüksəlməyə yeri yoxdur. O elə hard olmalıdırsa orada da var, orada da qalacaqdır. Və yenə təsəvvür eləyin, gəldi Bilən İlham Əliyev bəyanat verdi ki, Şuşanı Akıcı müsavat çiftliyi satıb hakimiyyətə gəlmək üçün. Dedik, belə şey demək olmaz. Dövlət başçısı belə şey demək olmaz. Nə çıxır onda? Belə çıxır ki, ermənilər heç nişqal eləmirlər. İlham Əliyev biraz duzağa getdi. Dedi ki, Məhəmməd Əmin və onun silahdaşları İravanı ermənilərə satıblar. Bu xəyanətdir, bu xəyanətdir. Bunun hamısı, Məlahət xanım, bizim irsimizi məhv eləməkdir. Və bu irsi məhv eləməklə Azərbaycan xalqını normal dövlət qurmaqdan, demokratik cəmiyyət qurmaqdan, ədalətli cəmiyyət qurmaqdan və inkişafdan saxlamaq məqsədidir. Bir mənalı şəkildə bu belədir. Və mən məhz o irs sözünə ona görə toxundum. Görün, bizi neyiniblər? Bizi gətirib ermənilərlə yarışa qoşublar. Biz qədim köklər axtarırıq, uydururuq ermənilər şəklində. Mənə lazım deyil, o 1000 il qabaq kim olub tarixdə, nə olub, heç onu da heç kim bilmir. Mənim 200-300 il əvvəl İranda, həmin o İran deyilən indiki ölkədə, 60 ilin ərzində imperiya qurmuş, səfəvilər qurmuş, dövləti qurmuş əcdadlarım var. Görün, onu necə ləkəlirlər. Bunlar şiəliklə belə eləyirdilər, eləyirdilər. Başqa imperiyalar nə ilə eləyirdilər ki? Şiəlik orada bir alət idi. Siyasi alət idi. Başqa heç bir şey deyildi. Bunlar bizim babalarımızdır. Bu bizim irsimizdir. Həmin o İran adlanan dövləti pəhləvələrdən başqa daim Türk sülalələri, Azərbaycanlı sülaləri idarə edir. Qacarlar olsun, nə bilim, o birlər olsun, bu birlər olsun. Amma bunun hamısını müxtəlif yollarda bizim gözümüzdən salırlar. Amma çox təəssüf ki, nə ölkədəki beyin mərkəzləri və yaxud özünü belə adlandıranlar, nə analitiklər, nə tarixçilər, çox nadir istisnalarla,
ne de müxalifət nümayəndələri bu məsələlərə toxunmur. Halbuki bu fundamental məsələdir. Bütün mübarizələrin kökündə dayanan məsələdir. Osmanlı gəldi, Bizans irsinə sahib çıxdı. Bu tarixdə sübut oldu. Bey necə sahib çıxdı? Amma baxın, o irsə nə qədər iddia edənlər var. Rusiya iddia edir, Yunanistan iddia edir, nə bilim, başqaları iddia edir. Niyə? Buna görə ki, Bizansın artıq bir dövlət və dövlətçilik təcrübəsi var idi. Miras deyilən budur. Biz isə sanki hər dəfə sıfırdan başlayıb minusa gedirik. Hər dəfə bizim bütün dəyərlərimiz gözdən salınır. Mənim bax bunu dediyim, demək istədiyim məhz bu idi ki, biz bu istiqamətdə fəaliyyətimizi genişləndirməliyik. Nə qədər ki bizim tarixi yaddaşımız, mübarizə irsimiz, dövlətçilik mirasımız bu şəkildə aşağılanır və bunların hamısı aşağılamadır. Hamısı istər o meydan hərəkatı haqqında deyilən uydurmalar, istərsə də Məhəmməd Əmin haqqında deyilən, bunların hamısı uydurmalardır və məqsədi də bizi o bazisdən, o təməldən məhrum eləməkdir. Mən bunu yazmaq istəmişəm. Təşəkkür edirəm imkan yaratdığınız üçün ki, bu barədə danışa bilirəm. Buyurun, buyurun. Çox, necə deyərlər, maraqlı bir təhlil idi. Rəsul müəllim, siz bayaqları Tərtər məsələsinə toxundunuz. Bu günlər Tərtərlə bağlı, bu məsələlərlə bağlı bir mətbuat konfransı keçirildi. Və mənim diqqətimi orada nə cəlb elədi? Yəni, bəraət alan adamlar var idi orada. Bu məsələlərdə necə deyərlər, o biz də onun uğrunda, siz də mübarizə aparırdıq ki, həqiqətən də bu insanların günahı yoxdur, bəraət almalıdırlar. Amma maraqlı bir, necə deyərlər, ifadələr səsləndi. Mən ittiham demək istəmirəm, amma ifadələr səsləndi ki, bəraət alan bir neçə nəfərə əvvəlcədən zənglər olubdu və mətbuat konfransına qoşulmaması haqqında xəbərdarlıqlar edilibdi. Ümumiyyətlə, belə şeylərin, bu necə deyərlər, gərək varmı? Yəni, insanlar artıq bəraətlərini alıblar, mətbuat konfransı keçirirlər, ola bilər ki, hansısa iradları olsun, onları bildirsinlər. Yəni, əvvəlcədən bu xəbərdarlığın bir mənası var idi mi? Mələtəm, deməli, bu suala görə də təşəkkür edirəm, çünki çox aktual bir sualdır. Birinci, mən bu məsələyə toxunmalı istəyirəm ki, bax, nəyə görə mətbuat konfransı keçirmək bu boyda problemə çevrildi. Mətbuat konfransı adi bir tədbirdir və Tərtər qətliamı qurbanları, onları dəstəkləyənlər, onların hüquqlarını müdafiə edənlər də bunu dəfələrlə eləyiblər. Bugün əlbəttə ki, bu tamam başqa bir kontekstdə olacaq mətbuat konfransı idi və məlum oldu ki, oradan mənə deyilən məlumata görə, mən inanmıram buna və buradan da müraciət edirəm sizin yaratdığınız fürsətdən istifadə edərək, dövlət təhlükəsizlik xidməti bu məsələni aydınlaşdırsın. Çünki deyildiyinə görə bütün zənglər dövlət təhlükəsizlik xidməti əməkdaşları adından zəng olunur. Həmin həbsdən çıxmış, dərayət almış Tərtər qurbanlarına ki, onlar getməsinlər. Mən şəxsən buna inanmıram. Amma yaxşı olar ki, dövlət təhlükəsizlik xidməti onun adından olmuş zəngləri aşkarlasın və həmin şəxsləri ifşa eləsin. O cümlədən onun arxasında duranları. Mən yüksək ehtimalla belə bir fikir söyləyə bilərəm ki, bu prosesin arxasında həmin o zənglərin, o təhdidlərin arxasında məhz cinayətkar çətənin və onun himayədarlarının fəaliyyəti dayanıbdır. Çünki cinayətkar çətə bugün də himayə olunur, müəyyən siyasi səviyyələrdə, bu heç kəsdən sir deyil. Məhz ona görə də onlar azadlıqdadırlar, bu boyda cinayət törətmiş adamlar hələ bir meydan oxuyurlar, meydan soruyurlar, nə bilim, mesajlar verirlər. Siyasi hakimiyyətin özünün ünvanına mesajlar verir, az qala Xanlar Vəliyev deyir ki, siz tapşırmışsınız, mən törətmişəm bu cinayəti. Amma burada başqa məsələnin başqa bir aspekti var. Başqa bir aspekt isə məhz həmin o çətənin və onun havadarlarının bax, bu hərəkatı parçalamaq istəyidir. Bu da çox qəribə bir fenomendir Azərbaycan ictimai siyasi həyatında. Mənim yadıma gəlir, bir dəfə Roma papasının bir təmsilçisi ilə görüşmüşdüm Bakıda uzun illər əvvəl. Həmin şəxs mənə dedi ki, Azərbaycanda 200 nəfərlik katolik icması var və Azərbaycan hakimiyyəti onu da parçalayıb iki yerə. Bu katolik icmasının
200 nəfərlik icmanın Azərbaycana nə təhlükəsi var ki, üstəlik də Vatikanla Azərbaycan arasında çox gözəl münasibətlər var və biz bunu yüksək dəyərləndiririk. Bilirsiniz, hətta bir çox xristiyan ölkələrinə, məsələn Gürcüstana gedə bilməyən həmin mərhum Papa II Yohan Pavel Azərbaycana səfər eləmişdi və necə qarşılanmışdı, həm də xalq tərəfindən. Bax, bu fonda, bu parçalama nəyə lazımdır? Dedim, belə parçalama bunların təbiətindən irəli gəlir. Bunlar dağıdıcıdırlar. Və hər şeyi dağıdırlar. İndi bir cəhd var. Bax, bu camiyənin içinə bir konflikt atmaq və burada bir parçalanma yaratmaq görünür. İctimai rəyin məhz bu camiyənin təsiri altında olması, yəni mən o camiyə dedikdə çətdə orada demək, məhkum həyatı yatmış, şərlənmiş, işgəncələrə məruz qalmış, ailə üzvləri qətlə yetirilmiş insanları nəzərdə tutmuram. Mən hamımızı nəzərdə tuturam. O işdə siz də varsınız, Əvəz bəy də var, o işdə Laf TV də var, o işdə təbii kişinin önündə Azər Freedom var, Qurban Məmmədli var, orada Validana var, orada digər bu terror qurbanları var. Yəni bunun hamısını, bunlar bir xof yaradırlar. Və bu xofu niyə yaradırlar? Dedim İlham Əliyevə deyirlər ki, bunların ətrafında bir kristallaşma mərkəzi yaranır. Bunu dağıtmaq lazım. Bu da deyir dağıdır. Dağıdanmayacaqlar. İllər boyu buna çalışıblar. Dəfələrlə cəhd edirlər. Validə xanım kimi bir müqəddəs bir qadının ünvanına hər cür böhtanlar yağdırdılar. Əl aldıqları adamların əlindən. Nəyə nail oldular? Heç nəyə nail olmadılar. Sadəcə hər atılan addımın da bizim tərəfimizdən adekvat cavabı olacaqdır. Nə qədər ağır addım atılacaqsa, biz də o addım atacağıq. Ona adekvat, daha ağır addım atacağıq. Buna imkan verməyəcək ki, bu cinayət bugünkü şəkildə qalsın. Mələtəm, bunun da səbəbi bilirsiniz nədir? Tərtər cinayəti haqqında, tərtər qətliyamı haqqında istintaqa başlamağın özü bir səhv idi. İstintak yox, burada dövlət komissiyası yaradılmalıydı. Bu ağır dövləti cinayətdir, bu Azərbaycan xalqına qarşı törədilmiş cinayətdir. Biz sızdıq deyək, yox, qoy başlasınlar bunlar. Başladılar. İndi görün nə baş verir. İnsanlar deyir ki, mənim həlak olmuş, döyülüb öldürülərək, qətlə yetirilmiş hərbiçimə, ailə üzvümə şəhid statusu verir. O insanlara şəhid statusu, yalnız şəhid statusu vermək, onları dəyərləndirməməkdir. Onlara qəhrəman adı verilməlidir. Onlar dövlətin ən yüksək mükafatlarına layiq görülməlidir. Bilirsiniz niyə? Onlar xəyanət eləməyiblər. Onlar həyatını qurban verib, heç kəsə böhtan atmayıblar, heç kəsi şərləməyiblər. Əslində qürur duymaq lazımdır, əlbəttə ki. Bəli, millətin adına gətiriləcək ləkəni boyunlarına götürməyiblər. Baxmayaraq ki, qarşı tərəf onları hamilə həyat yoldaşını zorlamaqla təhdid eləyib, anasını qadınlara qarşı küçənin ortasında zor tətbiq eləyiblər. Görürsünüz, imperiya yoxdur, amma onun nökərləri bu gündə Azərbaycan xalqına qarşı həmin o 88-ci ildə meydan hərəkatından başlayan təxribatları cinayətləri davam etdirirlər. Bu insanlar dövlət səviyyəsində mükafatlandırılmalıdır. Çünki onlar xəyanətdən, böhtandan, şərdən, üzərinə ağır saxta ittiham götürməkdənsə ölümü seçiblər, işgəncələri seçiblər. Qaldı kiminsə bu mübarizədən yayınması. Mən bilmirəm, orada kimisə yayındırırlar. Yəni bilirəm əlbəttə, deyirlərsə zənglər olub, mənim inanmamağa haqqım yoxdur. Gəlin belə baxaq da məsələyə. Əvəz bəy olsun, mən olum, Qurban bəy olsun, demək, Oktay bəy olsun, digərləri olsun. Biz bu mübarizəyə qoşulanda kimisə tanıyırdıqmı ki, kimdənsə bir qarşılıq olmaq? Təbii ki, yox. Əlbəttə, yox. Təbii ki, yox. Bəli, bu milli məsələdir, Rəsul müəllim, milli məsələdir. Bəli, kimsə bu məsələyə şəxsi kontekstdə yanaşıb. Bu da tamamilə normaldır. İnsanlar əziyyət çəkib, əzab çəkib, ləkələnib, onlara salam verməyiblər, onları dövlətə xəyanət etmiş ailə adlandırıblar. Onların hədəfi öz övladını və digər ailə üzvünü azadlığa çıxaran olubdur. Biz onlara heç bir tələb irəli sürə bilmərik, heç irəli sürmürük də ki, onlar gəlsinlər.
Bu tamamıyla normal bir haldir. Kimse öz işini burada bitmiş bilir, uğurlar. Biz ne deriz ki? Ya hiç kim onların hakkında hiç ne diyebilmez. Ve ben hesap ediyorum ki böyle bir şeyler değilse de bu çok çabuk sertti, bu yol verilmez. Ama kaldı kimlerdense istifade olunmak meselesine. Burada bir karışıklık yaratmak, bir konflikt yaratmak. Ben artık bu barede sözümü dedim. Bu olmayacaktı. Buna yol verilmeyecekti. Buna cehd olundukça dediğim gibi adekvat adımlar atılacaktı. Ve görürsünüz ki bu meselede bizim hala diyeceğimiz sözler çoktu. Defelerle de değilip, defelerle de bildirilirdi ki diyeceğimiz sözler hala çoktu. Ve zaman zaman verilen açıklamalar da buna ayani sübuttu. Bir daha diyelim. Terter katliamı Azerbaycan halkının mevcutluğuna, Azerbaycan devletinin mevcutluğuna karşı yönelmiş manevi ve fiziki soykırmaktadır. Birbaşa deyirəm bu sözü. Manevi ona göre ki, Azerbaycan ordusunun cəmi bir il evvel sinesini qabağa verip döyüşen evlatlarını Ermeniye seksual xidmətdə ittiham ediblər. Bunu edenler en amansız şekilde cezalandırılmalıdır ve mütləq cezalandırılacak. Hiç kim kaça bilmeyecek bundan. Bugün olmayacak, sabah olacak. Bugün cezalandırmayanlar, sabah onlarla bir yerde cezalandırılacaklar. Hiç kim dünyanın tutup durası değil. En amansız şekilde cezalandırılacaklar. Ve tertər qətliamı hakkında dövlət komissiyası yaradılmalıdır ki, onun bak dediğim bu tarihi, irsi aspektleri öğrenilsin. Yoksa İlham Əliyev gelir deyir ki, Şuşanı AXC müsavat cütlüyü Ermeniyə təhvil verir. Bəs Şuşada 270 nəfər şəhid olubdur. Onlar niyə şəhid olub? Şuşa satılmışdır. Ardınca Şuşanın işğalında elə İlham Əliyevin dediği kontekstdə rolu olan Elbrus Orucov, Elnullah Fətullayev çıxarır. Adam görür müsahibəyə nədən başlayır. Mən Şuşaya gələndə gördüm ki, ora toplaşanların 70% problemli adamlardır. Sən kimsən? Sosioloqsan, psixoloqsan, sən orada sorğu aparmışdın, təhlil aparmışdın. Yaramazın birisi durur Azərbaycan xalqının şəhadətə uğramış hərbiçilərinə bu cür damğa vurur. Yaramaz sözün həqiqi mənasında. İndi onun cəsədindən nəsə yaratmaq istəyirlər, üzə çıxarıblar. Kim deyil bu sorucu? Həmin Şuşanın işğalında ən böyük xəyanətə yol vermiş adam. Üçü məhkəmədə sübut olmuşdur. Ama bakın bugün de düşmanlardan istifadə edirlər. Bu güne de Azerbaycan cemiyetinde tertər qurbanlarını, hansı ki onların üzerinden artık resmi səviyyədə, hüquqi mexanizmlerle bütün iddiamlar götürülübdür, bəraət verilibdir. Ləkələməkdə davam edənlər var. Dövlət buna göz yumur. Ve dövlət bundan sonra istəyir ki, biz onun tərəfində olaq. Sən addım at ki, biz sənin tərəfində olaq. Yoxsa sən başlayırsan parçalamağa, kimlərəsə təzyiq edirsən, kimlərəsə əl alırsan. Budur dövlət. Xeyr, dövlət bu deyil, bu olmalı deyil və bu olmayacaqdır. Yəni, mənim demək istədiyim budur ki, bizim heç kimlə, heç də umacağımız yoxdur. Kim kənara çəkilirsə, halal xoş olsun. Haraca mübarizə aparıbsa, həqiqətən halal xoş olsun. Yenə deyirəm, mən bu insanlardan bir nəfərini belə həyatda əyani olarak tanımamışam, tanımıram, hələ də tanımıram. Bu mübarizədə olan insanlar ki, kimlər ki, bak bu məsələni işıqlandırır, onlar da daxil olmaqla, mən barmaqla sayılacaq qədər az adamı şəxsən tanıyıram, sizi tanıyıram, əvəz bəy, yəni həyatda görüşdüyüm Ləman xanımı tanıyıram, Afət xanımı tanıyıram, Qurban Məmmədini bir iki dəfə kənardan görmüşəm. Ama biz bütün bu mübarizəni, bütün bu ictimai müzakirələri məhz sosial media üzərindən apararaq müəyyən bir nəticəyə gəldi çıxdı. Artıq biz, bu da bir irsdir, bilirsiniz Məlahət xanım, bu da bir irsdir. İndiyəcən Azərbaycanda heç bir cinayət bu şəkildə ifşa olunmamışdı. Tarix boyu bulunmuyub Azərbaycanın tarixində. Və ona görə də burada ölçülü biçili, ağıllı, müdrik, və rasional addımlar atılmalıdır. Bütün irrasional addımların qarşısı ən amansız şəkildə alınacaqdır. Kimlər kənara çəkilmək istəyirsə, halal xoş olsun, getsin, heç kimin onların işi yoxdur.
Kimler pozucuların elinde alete çevrilirse, bunun təpkisi çox sərt olacaq. Və bugünə o qədər uğursuzluğa düşər olanların da təcrübəsi nəzərə alınmalıdır. Mən bu mesajı vermək istəyirəm. Aydındır, Ərəsu müəllim. Mən bir şey maraqlı gəlir ki mənə. Ümumiyyətlə, ümummilli məsələlər var da. Yəni, biz təkcə bayramları, necə deyərlər, faciələri biz ümummilli məsələ kimin yəni, qəbul etmirik ki. Yəni, bu tərtər qətliamı əslində bizim ümumi xalqın məsələsidir. 5 nəfər, 3 nəfər bu məsələdən geri çəkiləcəksə, hansısa bir məsələyə görə istəməyəcəksə ki, üzdə olsun, bu artıq həqiqətən də onların öz işidir. Amma bu məsələnin, bu qətliamın, bu faciəni törədənlərin cəzasını alana qədər getmək lazımdır. Başqa yolumuz yoxdur. Əgər biz bugün bunu eləməsək, sabah alternativ olaraq hansı hadisələrin baş verəcəyinə təminat vermək olmaz. Bu insanların hamısı, düyməni kimsə basıb deyil mi, Rəsul müəllim? Düyməni basan adamlar cəzalandırılmalıdır ki, kim veribdir, bu əmri kim verib? Kim bu cür, necə deyərlər, hesabatlar təqdim eləyib? Kimin burada marağı var? Hamısı açılmalıdır. Buna dövlət komissiyası lazımsa, dövlət komissiyası təşkil olunmalıdır. Başqa bir qurum yaratmaq lazımsa, başqa bir qurum yaradılmalıdır. Hər bir halda bu uzana-uzana gedir. Bütün məsələlər ortada, məhkəmə prosesi ortada. Danışanlar, şahidlər ortada, adlar çəkilir, onlar da ortada. Yəni, o qədər mi çətindir ki, həmin o adamların üçünü gətirib millətin gözünün qarşısında cəzasını vermək və necə deyərlər, xalq da biraz sakitləşsin, xalq da biraz inansın dövlətə ki, həqiqətən də mənim yaşadığım dövlətdə hansısa bir cinayəti törədən adamlar öz cəzasını alır. Mələtən, baxın, dəfələrlə, sizin efirdən də bunu demişəm. Mənim bütün həyat yolumu izləsəz, görərsiniz ki, həmişə bugünkü hakimiyyətin tənqidçisi olmuşam. Amma istər mən olum, istər başqaları olsun, Qurban bəy olsun, digər olsun, biz həmişə bir şey deyil. Dövlət bu cinayəti ifşa eləsin, sona qədər bu mövzunu tam olaraq çözsün və biz onun arxasında dayanacağız. Bizim mesajımıza baxın, bu mesaja gələn cavaba baxın. Cavab aranı qarışdırmaq, kimlərisə ələ almaq, kimlərisə təzyiq eləməklə konflikt yaratmaq. Yəni, bu sonsuzluğa qədər olmur, belə kompromis mövqe. Haradasa bu mövqe bitir və biz də keçirik, dediyim kimi, həmin o adekvat addımlara. Bu nə verəcək? Əgər bunu test eləmək istəyirlərsə, bu işlər davam eləsinlər. İndi biz göstərərik bu nə verəcəkdir. Ümumilli məsələlərə gəlincə, ümumilli məsələlər milli insanlar üçündür. Dövləti anlayan, dövləti sevən, xalqdan biri olan, xalqının ağır acısını duyan insanlar üçündür. O şeyləri xalqın başına gətirənlər üçündür. Fikrimi çatdıra bilmirəm. Bu xalqı talayanlar üçün yox, onu yoxsulluğa düçar edənlər yox, onu haqsızlığa məruz qoyanlar yox, onu işgəncə verib öldürənlər yox, onun heysiyyatını təhqir edənlər yox, onun qürurunu, ləyaqətini Erməniyə seksual xidmət deyirsən deyə böhtan atıb ləkələyənlər yox. Bunlar antimillidir və bütün antimilli ən amansız şəkildə ləğv olunmalı. Yəni, biz xalq olaraq xilas olmaq istəyiriksə, biz xalq olaraq artıq bir normal inkişaf yolunu seçmək istəyiriksə, bütün bu antimilli tört hökuntuları, bütün bu imperiya tört hökuntularını tapdıyıb üstündən keçməliyik. Hüquqi baxımdan mümkün olmasa, siyasi baxımdan mümkün olmasa, fiziki baxımdan bunu eləməliyik. Bilirsiniz niyə? Çünki bu bir xalqın mövcudluq məsələsidir. Mən bayaq dinç mübarizədən danışdım. Mahatma Gandhinin təcrübəsindən danışdım, Martin Luther Kingin təcrübəsindən danışdım. Onlar bütün zorakılıqlara rəğmən neyliyiblər, dinç mübarizəni davam etdiriblər və qalib gəliblər. Biz də bütün təxribatlara, bütün böhtanlara, bütün şəhərlərə, bütün nə bilim, o pozuculuqlara baxmayaraq dinç mübarizə yolunu seçmişik. Amma bu heç kəsi aldatmamalıdır ki, başqa mübarizə yolu yoxdur. Otursunlar, oxusunlar təcrübələri başqa dövlətlərin. Görəcəklər ki, o var. Sadəcə biz onu məqbul saymırıq ölkəmiz üçün. Çünki biz ölkəmizi sevirik. Çünki biz insanlarımızın yanındayıq. Mən bayaq bir daha o dediyim cümləni
təkrarlamaq istəyirəm. Siz Əvəz Zeynallı, Qurban Məmmədli, İlham Aslanoğlu bu işlərdə həyatını qoymuş bir insan bugün həbsxanadadır. Abid Qafarov həbsxanadadır. Əvəz Zeynallı həbsxanadadır. Əli Əliyev həbsxanadadır. Bu nə mesajdır verirlər bu cəmiyyətə? Ya bizə nə mesaj verirlər? Bu nə deməkdir? Xanlar Vəliyev durub meydan sürüyür. Dövlət başçısını təhdid elədi. Xanlar Vəliyevin axırıncı açıqlaması birbaşa İlham Əliyevə təhdid idi. Bu yaramaz hələ də ortalıqda gəzir. Yaxşı, bir dəfəlik qoy dövlət müəyyənləşsin. Onun düşməni Xanlar Vəliyevdimi? Hikmət Həsənovdumu? Nəcməddin Sadıqovdumu? Yoxsa Əvəz Zeynallıdırmı, Əli Əliyevdirmi, İlham Aslanoğludurmu, Qurban Məmmədlidirmi, Ərəsin Orusudurmu? Müəyyənləşsin, biz də müəyyənləşək, də bilə işimizi. Ona görə bu məsələlərə artıq son qoyulmalıdır. Burada aydın bir mövqe ifadə olunmalıdır ki, biz bilək hansı yolu gedirik və dövlət də bilsin hansı yolu gedir. Və bütün bu pozitivlik təşəbbüsləri, yenə deyirəm, dövlət orqanlarından gəlir. Dövlət orqanlarından gəlir, bu demək ki, dövlətdən gəlir. Bunun başqa da yoxdur. Yeni il ərəfəsində iki cinayətkarı, birini hakim, ikisini prokuror təyin edirlər. Yeni ildən sonra yenə ikisini təyin edirlər. Bu nə mesajdır? Nə demək istəyirlər bunlar? Elə bil ki, xalqa tərs şapalaq vururlar ki, yəni sizin dediyinizin heç bir əhəmiyyəti yoxdur. Əgər yox uydusa, bu məsələni niyə yeniləşdirdiniz, niyə istintaq başlayıb, nəyə görə istintaq gedir? Əgər həqiqətən də bu xalqın dediklərində həqiqət yox uydusa, yəni o necə deyərlər, Xanlar Vəliyevin dediyi kimi, nağıl idisa, o zaman bu nə deməkdir? Bu nə, hər şeyin üstü açıla-açıla gedir. Mələt xanım, xalqa şapalaq atmağın bir bədəli də var. Xalqın şapalağı çox ağır olur. Bəli. Onu anlasalar. Hər nə baxsa anlayacaqlar da. Deməli, bir ağıllı başqasının təcrübəsində öyrənir. Axmaq isə heç öz təcrübəsində də öyrənmir. Ərəsu müəllim, o qədər kapital yığıblar ki, o qədər havadarlar var ki, inanın, hərdən belə baxıram, yəni ki, müəyyən 30 ildir hakimiyyətdə bərk-bərk kreslolarından yapışıb dayanan adamlar var. Və hiss eləyirsən ki, bunlar elə bir kök salıblar ki, qohumluq əlaqələri var, nə bilim, başqa bir havadarlıqları var. Ərəsu müəllim, nə əqidləri var, nə ideologiyaları var, harada pul görüblər, orada satılıblar. Haradan pul gəlibdir, orada satılıblar. İdeologiya olmaması problem deyil. Hətta milli baxış olmaması da problem deyil. Problem mənəviyyatın olmamasıdır. Ən böyük problem bu. Qaldı topladıqları sərvətlərə, onu gizlətdikləri ölkələrin, banklarında gizlətdikləri ölkələr üçün toplayıblar. Rus oliqarxlarından artıq olmayacaqlar ki, hamısının bütün sərvətləri getdi. Mən bunu 15 il qabaq demişəm. Bugün də deyirəm. O pullar getdi artıq. Təəssüf. Və geri qayıtmayacaq. Xeyr, qayıtmayacaq. Bəli, o görünür. Ərəsu müəllim, mən... Onların bəli. Da, heç onların da olacaqdır. Aydındır. Bax, bu günlərdə bir məlumat atdılar ortaya. Mən onun dürüst olduğuna çox da güvənmirəm. Güya Yaqub Eyyubovun oğlunun 1 milyard demək, dollar hesabına həbs qoyulubdur. Mən inanmıram o dürüst məlumatdır. Amma bu məlumatın ortaya atılmasının arxasında müəyyən məsələlər var. Hələlik tam dəqiq olmadığından mən belə deyək də, yoxlanmamış açıqlama vermək istəmirəm. Amma əslində bu pis əlamətdir. Bu müəyyən bir göstəricidir. Başlayacaq bu proses. İnanın, bir müddətdən sonra başlayacaq. Xüsusilə də bugünkü Azərbaycan Qərblə oynayır, Türkiyə ilə oynayır və Rusiya ilə sinxron siyasət yürüdür. Bunun cavabı gələcək, özdə çox ağır cavab gələcək. Mən sizin bu AMON-la bağlı da fikrinizi bilmək istəyərdim. Çünki tamaşaçılarımız tez-tez yazırlar ki, AMON-da yəni bizim çox qeyrətli oğullarımız var, onları da cəzalandırıblar. O məsələyə münasibətiniz necədir, Rəsul müəllim? Mələtim, məsələyə münasibətin bir mənalıdır. AMON, həmin o xüsusi təyinatlı polis dəstəsi, təbii ki, o buraxıldıqdan sonra
daha doğrusu döyüşler bittikten sonra onun müəyyən daxili qrupları, daxildə müəyyən qruplar kriminallaşmışdı. Amma bu onların 30-40 nəfərini güllələməyə əsas vermişdi. Bu onları ən amansız şəkildə cəzalandırmağa əsas vermirdi. Bilirsiniz, mən də bir fakt deyəcəm. Azərbaycan tarixində ilk dəfə qadın ailə üzvü ilə şantaj eləmə həmin o AMON istintaqında olubdur. Adil İsmailov adlı, hörmətli mərhum vəkilimiz Adil İsmailov deyil, başqa bir yaramaz Adil İsmailov var idi, Bakı Baş Polis İdarəsində İstintaq Şöbəsinin rəisi. Onun praktikası idi bu. Bakı Şəhər Prokuroru o zamanki Şükür Zayevin praktikası idi bu. Baş Prokuror Eldar Həsənovun praktikası idi bu. Çünki Baş Prokuror Eldar Həsənov istəsəydi, bunun qarşısını alardı. Nəticədə həmin o demək Adil İsmailov Şükür Rüzayevlə konfliktə girdi və zorlama ittihamından gedib həbs yatmalı oldu və həbsxanada onun başına nələr gəldiyini təxmin eləmək olar. Eldar Həsənov bugün həbsdədir. Həmin AMON məsələsində layiq olduğu cəzanı almaqdadır. İndi baxıram, Eldar Həsənovun çoxlu tərəfdarları var, ondan bir qəhrəman düzəldirlər. Eldar Həsənov AMON məsələsinə görə şəxsən məsuliyyət daşıyan adamdır. Özü bunu etiraf edibdir, özü danışıbdır. Eldar Həsənov vəzifədən çıxarılandan sonra müsahibə verib deyibdir ki, AMON-u məhv etmək üçün Naxçıvandan gətirilənlər arasında qeyri-Azərbaycan dili danışanlar var idi. Nə deməkdir bu? Eldar Həsənov baş prokurorluğunda onu görməmişdi. Niyə vəzifədən gedəndən sonra dedi bunu? AMON hadisəsi neçənci ildə olmuşdu? Eldar Həsənov neçənci ildə bu baş prokuror postundan getdi. Yəni, o görüş yerini dəyişmək olmaz məşhur o serialda. Bəli, Kapitan Jeqlov rolunu oynayan mərhum nəhəng, mənim çox sevimli bir şairin, müğənnim Vladimir Vysotskinin dediyi bir şey var. Günahsız cəza olmur. Bax, həmin bu halda, indi bugün deyirəm, kimlərdən nələr düzəldirlər, neynirlər, mən orada bir çox detalları bilirəm. AMONçular arasında mənim öz uzaq da olsa qohumum var. Elçin Əmiraslanov, Qazaq AMON-un komandiri. Bəli, Elçin cinayətlər törədir, bunu hamı bilir. Heç kim bunu danmaq fikrində deyil. Amma Elçin Əmiraslanov bu torpaq uğrunda da döyüşülür. Elçin Əmiraslanov artıq az qala 30 ildir həbsdə yatır. Ağır beyin travması almış, yəni döyüşdə almış, yararlanmış bir insandır. Ona ağır əməliyyatlar keçirilib. Kəllə sümüklərinin bir hissəsi plastik olunubdur. Yəni plastik kütlə ilə əvəzlənibdir. Bu nə qəddarlıqdır, bu nə amansızlıqdır. Quldur Akif Çovdarovu buraxıb hələ bir üstəlik 30 milyonunu da peşkəş edirlər. Sonra da durub xalqa nağıl danışırlar. Və deməzsən mi, o şeyləri Akif Çovdarov öz pulundan geri alıbdır. Bunun öz pulu hardan qalmışdı? Niyə müsadirə olunmamışdı? Və yaxud onun başqa cinayət şəriki Sübahir Qurbanovu buraxırlar, digərlərini buraxırlar. Eldar Mahmudov isə ümumiyyətlə heç nə demirlər. Nədir bunun səbəbi? Həmin iş məsələsidir. Əli silahlı bu xalqı qorumusansa, rəhmət çək, get həbsxanada çürür. Yadınıza gələr, Xosrov Mustafayev var idi. Kürt Musto ləqəbli bir komandir. Fədakar bir komandir. Torpaq uğrunda canını qoymuş bir Kürd övladı. Azərbaycanın Kürd övladı. Xosrov Mustafayev həbsxanada öldürdülər. Faiq Baxşəliyev həbsxanada öldürüldü. Güya qaçış təşkil eləmişdilər, ya neynəmişdilər. Yadınızdadır yəqin o hadisə. Bəli, bəli, yadımdadır. Faiq Baxşəliyevi qətlə yetirəndə ləkələdilər ki, güya o ermənilərə tərəf keçmək istəyirmiş. Oradan qaçaraq həbsxanadan. Faiq Baxşəliyevin başına ermənilər böyük məbləğdə pul qoymuşdular. Ağdamağa AMON-un komandiriydi. Bax, bu da AMON-a qarşı törədilmiş cinayətlər. Mən yenə deyirəm, AMON-da müəyyən kriminallaşma tendensiyaları var idi, amma bu əsas vermirdi ki, bizim bir döyüş irsimizi də bu şəkildə aşağılasınlar, məhv eləsinlər. O insanlara amansız zorakılıqlar tətbiq eləsinlər, onların qadın ailə üzvlərindən təhdid eləsinlər.
Ve bir daha diyorum, kimin sözü varsa buyursun, ben cevabını veririm. Bu işin başında 4 nefer durdu. 4 nefer durup bu işin başında. Eldar Həsənov, Ramil Usubov, Şükür Rzayev ve hemen o dediğim Adil İsmailov. Və o vaxtlarda çox böyük səs-küy doğurmuşdu bu məsələ mənim yadımdadır və həqiqətən də təbliğatda da o cür hallandırılırdı ki, bu vətənə xəyanətdir. Belədir, yəni biz necə deyərlər, məhkəmə prosesləri o vaxt indiyə baxmış, o vaxt deyəsən açıq keçirilirdi. Bəzi mətbu orqanlar orada iştirak edirdilər və bu qəzetlər qəzetənin səhifəsində yayılırdı. Və hər bir halda neçə illərdir artıq ömürlük verilibdi o insanlara. Çoxunun mən birinin, o necə deyərlər, anası ilə tanışıydım və o qadın dünyasını dəyişdi və hər dəfə də, necə deyərlər, hər həftə o oğlunun yanına yemək aparırdı. Və siz təsəvvür edin ki, ailələri onların nə qədər əziyyət çəkibdi, heç bir günahı olmadan həbs olunublar və illərlə ömürlükdə cəza kəsiblər. Yəni, bütün bunların hamısını, ümumiyyətlə, dövlət orqanlarında, mən məhkəmə sistemini nəzərdə tutmuram, öz başına hansısa cəzanı vermək, yəni bunun bir kiməsə cəza vermək, məhkəmə hökmü olmadan, məhkəmənin qərarı olmadan ki, adama həbs cəzası verirlər, adam gedir yatır. Amma bədənə xəsarət yetirmək, işgəncələr vermək, yəni bu nə dərəcədə doğrudur? Bunu dövlət belə şeylərə necə qol qoya bilir? Məsələn, dövləti ələ keçirmiş böyük bir çətə Azərbaycan xalqına düşmənçilik edir. Düşmənin adı düşməndir. Burada nə var ki? Mən axı misal gətirdim. 200-dən yuxarı 150-200 arası hücum istəyirəm. Tərtər qətliamında iştirak eləmiş şəxslər nə edirlər? Mükafatlandırılıblar. Bayaq dedim ki, adicə özlərini dövlətin törətdiyi cinayət nəticəsində qətlə yetirilmiş şəxslərin ailələri az qalır yalvarsın ki, bizim heçimsə öldürmüşsüz, bir şəhid statusu verin ki, bunun övladı deməsin, övladına deməsin. Çox ciddi məsələdir. Amma baxın, mən sizə başqa bir fakt deyim. İşkəncə verən o yaramazlar var, ikinci onları təkrar tutublar. Onların hamısına 44 günlük müharibədə heç döyüşmüyüblər daha. Gedib Hikmət Həsənovun ətrafında toplaşıblar, orada onun qoçu dəstəsi kimi fəaliyyət göstəriblər. Onlara oradan medallar verilir. Onlar təsəvvür edirsiniz. Bunları necə orduya bərk ediblər, bunları necə azadlığa bıraxılıblar. Deyirlər ki, Səbinə Əliyevanın müraciətindən olub. Özü də bir haradasa fəxirlə deyibdir ki, mən qürur duyuram ki, düşmənləri ifşa eləmiş bu adamların azadlığına nail oldu. Amma necə? Hansı hüquqi mexanizmlər? Əhv fərmanı olmayıbdı. Məhkəmə qərarları olmayıbdı. Nə yaxşı, biz müraciət eləyirik ombudsmana, heç müraciətlərə baxan yoxdur. Nə yaxşı, elə tez tələm-tələsi o müraciətlərə baxılıb. Ona tapşırıblar da, tapşırıblar ki, bir dənə məktub yaz, buraxaq. O cinayətkarları buraxıblar. Onlar gediblər, güya döyüşüblər 44 günlük müharibədə və onların hamısı yox, 4 nəfəri dəqiq orden medallarla təltif olunur. Deməli, qatilin qurbanına şəhid statusu vermir, qatilə orden medal verir. Bu nədir? Buna da düşmənçilik deməli, xəmin, niyə özümüz aldadır? Düzdür. Nə qədər malalıyaq bunu, nə qədər biz deyək ki, yox, belə deyil, o deyil. Bunun xəbəri yoxdur. Mən məsələn, inanmıram ki, İlham Əliyin bütün bu şeylərdən xəbəri yoxdur. Necə, o lapis deyil, lapis, Ərəsun Əlim, xəbəri yoxdursa lapis. O heç, öz yerində. İlham Əliyin özü dəfələn edib ki, mənim hər şeydən xəbərimdir. Mən niyə ona inanmamalıyam? Mən onun bu sözünə inanıram. İnanıramsa, deməli, inanıram ki, onun hər şeydən xəbəri var. Bitti. Amma atılan addımlara baxın, qarışdırmaq, parçalamaq, təhdid eləmək, bu nə qədər davam edəcək? Yaxşı, Azərbaycanda olanları təhdid eləyəcəksiniz, qorxudacaqsınız, nə eləyəcəksiniz, kənarda olanlara nə eləyəcəksiniz? Bələsən, məhz bu siyasətin nəticəsidir ki, bugün Avropadan, o telekanallardan səslənən təhqirlərə məruz qalırlar. Məhz bu siyasətin nəticəsidir. Mən adi bir sual verəcəm. Almaniyadan deportasiya olunan, Avropadan deportasiya olunan 8 nəfər narkotik ittihamından tutulur.
Ne oldu elhab? Bu hariçte gelip siyasi sığınacak isteyenlerin hamısı narkomanı. Özünüzü dolamışsınız. Valla Ya elə biz deyil. narkomanlar üçün ən münbit şərait bu dəqiqə Azərbaycandadır. Yani birisi yine deyirəm, bunların hamısı, bu sadaladıklarımın hamısı, irs məsələsi olsun, bu mükafatlandırma məsələləri olsun, şəhid statüsü verməmək məsələsi olsun, qazilərin özünü yandırmasına şərait yaradılması, onların faktiki buna təhrik edilməsi olsun, bütün bu müharibə iştirakçılarının gözdən salınması olsun, bunun hamısının ümumi bir adı var. Düşmənçilik. Başa düşmək lazım. Hər şeyi öz adından çağırmaq lazım. Neyse biz aradan kaldırmak istedikse, birinci onun adını düz seçmeliyiz. Düşmənçilik. Başka adı yoktur. Ben beni görüyorum. Rəsul bəy, bu prosesin içində siz əvvəldən demək olar ki, bugünə qədər varsınız. Siz ümumiyyətlə necə proqnozlar verirsiniz? Nələr baş verəcək bundan sonra? Yəni siz cəzalanan tərəfi də görürsünüz, mükafatlandırılan tərəfi də görürsünüz və prosesi yəqin ki, düzgün istiqamətləndirməyə də bilərsiniz. O baxımdan soruşuram ki, ümumiyyətlə siz hansı qənaətə gəlirsiniz, hansı nəticəyə gəlirsiniz, nə olacaq bundan sonra? Bəzən gördüyüm bugün için budur ki, məhz siyasi hakimiyyət səviyyəsində kimlərin təsiridir, kimlərin fəaliyyətidir deyə bilmirəm, demək istəmirəm, bunun mənə dəxli yoxdur. Siyasi hakimiyyət, siyasi hakimiyyət bitdi. Cəzalandırmaq istəyi görünmür. Səbəbi nədir? Özləri aydınlaşdırsınlar. Əslində, Xanlar Vəliyev dedi, Xanlar Vəliyev şantaj elədi. Xanlar Vəliyevin dediyindən belə çıxdı ki, mənə deyiblər, mən törətmişəm bunu. Parlamentə təhqir elədi. Bəli. Parlamenti təhqir eləmədi. Mən atıram. Gəlin reallığa baxaq. Gəlirə Paşayeva və Zahid Oruç hərəsi bir parlament komitəsinin sədridir. Azərbaycanın parlament deyilən qurumunda Ali İcra Hakimiyyətinin və şəxsən İlham Əliyevin göstərişi olmadan kimsə komitə sədri təyin oluna bilərmi? Xeyr. Mümkün deyil. Xanlar Vəliyev İlham Əliyevi təhqir edildi. Aydındır. Xanlar Vəliyev İlham Əliyevi təhqir və təhdid edildi. Əgər bu təhdid adekvat reaksiya doğurmayacaqsa, bu da artıq müəyyən bir nəticə üçün belə deyək də bir istiqamət olacaq, bir mesaj olacaq. Biz başa düşəcəyik ki, söhbət nədən gedir. Qaldı bu məsələni ört-basdır etmək istəyinə bu alınmayacaq. Ona görə ki, bu ümumilli məsələdir. Bu, Azərbaycan xalqının, Azərbaycan xalqına qarşı törədilmiş mənəvi, fiziki soyqırım, mənəvi, fiziki terror məsələsidir. Bunu heç kim bağışlamayacaq. Və nə qədər bu proses uzanırsa, bütün bu dağıtmaq cəhdi, insanları qarşı-qarşıya qoymaq cəhdi, kim bu hərəkata qarşı gedəcəksə, o həmin o hərəkatın ayaqları altında qalacaqdır. Bu da baş verməyəcəkdir, arxayın olsunlar. Geçsinlər, zəhmət çəksinlər, qanunu tətbiq edəsinlər. Biz bunu istəyirik, başqa heç nə istəmirik. Biz demirik ki, kimisə asın, kəsin, meydanda doğruyun. Deyirik ki, qanunu tətbiq edin. Cinayətkar cəzalanmalıdır. Cinayətkarın yeri Yüksək Dövlət Kabinetləri deyil, həbsxanadır. Siz mənim xalqım ki, xalqımın, yəni o xalqın biri də mənəm, biri də sizsiz, biri də Əvəz Zeynallıdır, başqalarıdır, Halidə xanımdır və s. Xalqın həyatını, onun mövcudluğunu təhdid altına qoymaqla, deməli siz bizim də o xalqın bir nümayəndəsi kimi həyatımızı, təhlükəsini təhdid altına qoyursunuz. Buna görə heç kimə sağ ol demək fikrimiz yoxdur. Əmin olsunlar. Desinlər işlərini görsünlər. Bu qədər kömək eləmişik. Hər mesajı vermişik, zəruri mesajı. Amma biz də sonsuzluğa qədər deyə bilmərik ki, siz bu cinayəti ifşa edin, biz də sizin arxanızda duracaq. Və bunlar da pozduluqla məşğuludur. Heç bir pozduluq nəticə verməyəcək. Bir daha deyirəm. Neçəsinin qarşısını almışıq, neçəsinin də qarşısını alacaq. İnşallah. Bak, söhbət. İnşallah. Mən bir daha 20 yanvar tarixindən bu əlamətdar gündən istifadə edərək Azərbaycan torpaqları uğrunda, Azərbaycanın milli azadlığı mübarizəsində, Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyü uğrunda, milli qürurumuz uğrunda şəhid olmuş bütün həmvətənlərimizə
Allah'tan rəhmət diləyirəm. Mən bütün xalqımıza onların layiq olduğu irsə sahiblənməyi arzulayıram. Bu çox vacib məsələdir. Hər şey irs üzərində qurulur, siyasi, tarixi miras üzərində qurulur. Bunu etməsək, biz daha ağır itkilər verəcəyik. Bəli. Mən maraqlı müsahibəyə görə sizə təşəkkürümü bildirirəm, Rəstum müəllim. Mən hesab edirəm ki, bundan sonra da daha necə deyərlər, prosesləri yenə izləməkdə davam eləyəcəyik və zaman-zaman bu məsələnin üzərinə qayıdacaq. Həmin vaxtı da o necə deyərlər, gündəmi müzakirə etməyə çalışacaq. Çox sağ olun, Rəstum müəllim. Təşəkkür edirəm. Sağ olun, Mələk xanım. Mən də dəvət üçün sizə təşəkkür edirəm. Bizi izləyən bütün Xural TV izləyicilərinə təşəkkür edirəm. Və hamımıza bu ağır keşməkeşli, çətin və uzun yolda uğurlar arzulayıram. Və mən inanıram ki, biz qalib gələcəyik. Çox sağ olun. Xalq olaraq. Təbii qalib. Ki, təbii ki, xalq hər zaman qalib gəlir. Çox sağ olun, Ərəstun müəllim. Çox təşəkkür edirəm. Sağ olun. Siyasət meydanında müsahibimiz Şərq-Qərb Araşdırmalar Mərkəzinin rəhbəri Ərəstun Oruclu ilə gündəmi müzakirə etməyə çalışdıq. Sonda xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın TikTok, Facebook, Instagram, Telegram səhifələrini, Xural TV-nin YouTube kanalını da izləməyi, bəyənib paylaşmağı unutmayın. Birinci gün yenidən efirimiz davam edəcək. Bizi izləməyə davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin. Gecəniz xeyrə qalsın.